videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Xalq artisti Röya Ayxan ADB televiziyasında yayımlanan həmin zar verilişində müğənni Şəbnəm Tovuzluya cavab verib. Telegraf.com'un xəbərinə görə Röya Ayxan Zaur Kemal'ın qeyd edək ki, Şəbnəm Tovuzlu yaxın günlərdə istəsəm Röya Ayxana 20 min verib doğum günümə çağıraram deyə vurğulamışdı. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.